sesime ses verin, Cənab Prezidentimiz Mehriban Hanım. Benim evladımın azad olmağında mənə köməklik edin. Kanalımıza müraciət edən Hacıqabıl rayon sakini Şixəliyevə Elnarə Mətləb qızı bildirir ki, onun oğlu Real Nur Əliyev 2019-cu ildə bir şəxslə mübahisə zəminində həmin şəxsə kəllə zərbəsi vuraraq ona xəsarət yetirib. Müstəntiq məsələ ilə bağlı ailədən pul istəsə də ailənin maddi imkanının olmadığı ucbatından müstəntiqə pul ödəyə bilməyiblər. Bu zaman müstəntiq maddəni daha da ağırlaşdıraraq işi Ağır Cinayətlər Məhkəməsinə başlayaraq onun 19 yaşlı oğluna Faiq Qəniyevin iştirakı ilə 8 il 3 ay azadlıqdan məhrum etmə cəzası verildiyini deyir şikayətçi. Zərər çəkmiş şəxs Ağır Cinayətlər Məhkəməsində hadisənin yazılanlar kimi olmadığını desə də qərar qüvvədə saxlanılıb. Qəlbi qırıq ana son çarə olaraq ölkə başçısı İlham Əliyevə, birinci vitsi prezident Mehriban xanım Əliyevaya və baş prokuror Kamran Əliyevdən onun oğluna kömək olmasını istəyir. Mən Şixəliyev Elnarə Mətləb qızı Hacıqabıl sakiniyəm. Mənim müraciətim 2001 təvəllüdlü oğlum Royal Nur Əliyev barəsindədir. Mənim oğlum Royal Nur Əliyev 2019-cu il oktyabr ayının 2-sində yanında özündən başqa 3 dostu olmaqla münaqişə etmişdir bir nəfərlə və qarşı tərəfə bir kəllə vurmuşdur. Şikayətçinin şikayəti əsasında Nəsimi rayon 22-ci polis bölməsinə aparılaraq lazım olan sənədləri oxumadan imzalatdırmışdır müstəntiq. Müstəntiq bizi fevral ayında 2020-ci il çağırdı və sənədlər təsdiqin tapdıqdan sonra, sənədlər təsdiqin tapmışdı lakin o zaman, bizdən pul istədi. Mən o pulu verə bilmədim. Çünki mənim 3 az yaşlı evladım, evsiz-evsiz, az təminatlı ailəyəm, kirayələrdə yaşayıram. O pulu verə bilmədiyim üçün müstəntiq Ağır Cinayət Məcəlləsi ilə evladımı günahlandırdı və iş ağır cinayətlərdə Ağır Cinayətlər Məhkəməsində Faiq Qəniyevin iştirakı ilə 8 il 3 ay azadlıqdan məhrum etmə cəzası verildi 19 yaşlı balama. Mən o istintak gedən devirlərdə prezidentimizə, Mehriban xanıma, baş prokurorumuz Kamran Əliyevə, bir çox adiyyəti orqanlara müraciətlər, ərzələr yazdım. Ərzələrimə, müraciətlərimə cavablar gəlirdi. Lakin heç bir nəticəsi olmadı. Onu da deyim ki, şikayətçi ağır cinayətlərdə qeyd etdi ki, mən şikayətçi deyiləm, hadisə yazılanlar kimi olmayıb. Oğlumun gənc olmağını, ilk məhkumluğunu, himayəmdə 3 az yaşlı evladım olmağı, az təminatlı kirayələrdə yaşadığım yanı nəzərə alınmadı. Mən məhkəmənin, Ağır Cinayətlər Məhkəməsinin qərarı ilə razılaşmadım və apellyasiya şikayəti verdim. Apellyasiya məhkəməsində bir daha şikayətçi şəxsən özü iştirak etdi. Orada qeyd etdi ki, hadisə yazılanlar kimi olmayıb, mən şikayətçi deyiləm. Bu da burada nəzərə alınmadı. Apellyasiya məhkəməsi də qərarı dəyişməz olaraq saxladı. Hal-hazırda tək mənim evladım 8 rütə azadlıqdan məhrum etmə cəzası ilə 1 il 1 aydır cəza çəkir. Mən buradan müraciət edirəm Mehriban xanıma, prezidentimiz Cənab İlham Əliyevə, mənim müraciətimə, mənim səsimə ses verib, evladımın gənc olmağını, ilk məhkumluğunu, himayəmdə 3 az yaşlı evladım olmağını, az təminatlı kirayələrdə yaşamağımı nəzərə alaraq, mənim evladımın azad olmağında mənə köməklik etsinlər. Mən ana kimi müraciət edirəm bir daha. Mənim səsimə ses verin, Cənab Prezidentimiz Mehriban xanım. Mənim evladımın azad olmağında mənə köməklik edin.